Yaşasın Türkiyə, var olsun qardaşımız, canımız Türkiyə. Yaşasın Türkiyə, Pakistan, Azərbaycan qardaşlığı. Dağlıq Qarabağda əldə edilən atəşkəs razılaşmasından sonra görüləcək işlərlə əlaqədar Ankara'ya səfər edən Rusiya nümayəndə heyəti ilə texniki görüşlər başa çatıb. Redaktor Azın xəbərinə görə bu barədə Türkiyə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Qarabağda əldə edilən atəşkəs razılaşmasından sonra Türkiyə və Rusiya hərbi heyətinin birgə texniki fəaliyyətinə dair müzakirələr başa çatıb və Rusiya nümayəndə heyəti artıq Moskvaya yollanıb. Türkiyə Müdafiə Nazirliyi yaxın günlərdə müzakirələrin davam edəcəyini bildirib. Qeyd edək ki, dünən Ankara'ya Rusiyadan 20 nəfərlik 2 heyət səfər edib. Heyətlərdən biri İdlib əsas olmaqla Suriya ilə bağlı, digəri Dağlıq Qarabağda atəşkəsə nəzarət etmək üçün yaradılan ortaq mərkəz və Dağlıq Qarabağdakı sülh məramlı missiyada Rusiya ilə bərabər Türkiyə hərbi qüvvələrinin də yer alması məsələsini müzakirə ediblər.